Ermənistan ordusu indi həmişə olduğundan daha acınacaqlı durumdadır. Erməni əskərlərin təcili olaraq tibbi yardıma və ərzağa ehtiyacı var. Ordunu bir yandan da koronavirus cənginə alıb, Ermənistan rəhbərliyi isə bu dəfə də hər şeyi görməzdən gəlir. Ermənistan ordusunun tibbi və məişət ehtiyacları qarşılanmır. Durumları son dərəcə acınacaqlıdır. Erməni əskərlərin valideynləri Başnazir Nikol Paşinyanla görüşdə ilk olaraq övladlarının səhhəti, ərzaq problemləri ilə bağlı şikayet edib. Valideynlər bildirib ki, əskərlərin təcil olaraq tibbi yardıma ehtiyacı var. Keçmiş korpus komandiri Şair Ramaldanov deyir ki, Ermənistan 44 günlük müharibə zamanı əskərlərinin nə ölüsünə, nə də dirisinə yaxın durmadığı kimi günü bugün də onları başlı başına bıraxıb. Üstəlik erməni əskərlər arasında koronavirus da sürətlə yayılır. Ermənistanın bir daha onların öz əskərlərinə olan münasibəti və öz cəmiyyətinə olan münasibətini bir daha bu faktla göstərir. Hal-hazırda şəxsi heyətin arasında püryən edən koronavirusla tutulan əskərlər lazım olan tibbi təminatı almayaraq həmən o virusun yayılmasını daha da sürətlənməsinə səbəb olur. Virusdan ölüm hadisələri artıq faktları vardır. Politolog Əhməd Əlili deyir ki, indi məğlub Ermənistan ordusuna heç erməni cəmiyyətinin özü də yardım göstərmək istəmir. Məğlub orduya bu dəqiqə hal-hazırda Ermənistanda heç kim yardım etmək istəmir və budur ki, Ermənistan ordusunda Ermənistan əskərinin məişəti çox bərbad vəziyyətdədir. Hamı bundan şikayətlənir. Bununla yanaşı, müharibə Ermənistan iqtisadiyyatını elə bir vəziyyətə salıbdır ki, əvvəlki illərdə bu gərgin bir durum idisə, hal-hazırda iqtisadiyyat elə bir durumdadır ki, əskəri sıravi məişət qayğılarını da qarşılaya bilmir. Qeyd edək ki, Ermənistan ordusunun itkin düşən əskərlərinin valideynləri də günlərdir İrəvanda etiraz aksiyaları keçirir. Ülviyə Zülfüqar, ATV Xəbər.